Ölkənin ərzaq təhlükəsizliyinin təmin edilməsi, idxaldan asılılığın azaldılması, eyni zamanda ixrac potensialının artırılması üçün kənd təsərrüfatının inkişafı prioritet sahələrdəndir. Bu istiqamətdə görülən işlər, atılan addımlar nəticəsində ölkədə aqrar sahədə xeyli inkişaf əldə olunub, yerli istehsalın artması ölkənin ixrac imkanlarını da genişləndirib. 2003-cü ildə 90 milyon dollarlıq kənd təsərrüfatı məhsulu ixrac edilirdisə, 2017-ci ildə bu göstərici 6 dəfə artaraq 570 milyon dollara çatıb. Bu dövrdə kənd təsərrüfatı məhsulları üzrə ixracın əsas hissəsini təşkil edən tərəvəz ixracı 37 dəfə, meyvə ixracı isə 7 dəfə artıb. Bir pəncərə ixraca dəstək mərkəzinin meneceri Nizat Hacızadənin sözlərinə görə, bütün bunlar ixracın təşviqi məqsədi ilə atılan addımların nəticəsidir. İxracatçıları ilk növbədə maraqlandıran nədir? Yəni, əsas sənədlərin azlığı və həmin prosesorun daha rahat və daha sürətli olması və o cümlədən elektronlaşmasıdır. Rəqəmsal ticarət qovşağı üzərindən vaid ixrac ərizəsinin formalaşdırılması sahibkarların işini daha da sürətləndirmiş. O cümlədən sərhədyanın keçid məntəqələrində tələb olunan sənədlərin azaldılması, fermerləri, kənd təsərrüfatı üçün ixrac etmək istəyən sahibkarları bu sahəyə bir qədər stimullaşdırılmışdır. Minlərlə hektar yeni əkin sahəsində suvarma kanallarının çəkilməsi, fermerlərə subsidiyaların verilməsi, onların yeni kənd təsərrüfatı texnikaları ilə təmin edilməsi nəticəsində 2017-ci ildə bir sıra məhsulların istehsalında rekord göstəricilər əldə edilib. Məsələn, 2015-ci ildə 35 min ton pambıq tədarük edilmişdirsə, 2017-ci ildə bu göstərici 207 min tona çatdı. Pambıqçılığın inkişafı nəticəsində 200 min insan işlə təmin olunub, pambığın ixracından 52 milyon dollar gəlir əldə edilib. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin departament rəhbəri Ramil Hüseynin sözlərinə görə, ötən il kənd təsərrüfatı məhsulları arasında ən çox meyvə tərəvəz ixracı həyata keçirilib. 2017-ci ildə 2016-cı illə müqayisədə Azərbaycan Respublikasında meyvə tərəvəz ixracında ciddi şəkildə artım olmuşdur və meyvə tərəvəz ixracı 500 milyon ABŞ dolları həddini keçmişdir və bu isə ümumiyyətlə 35%-ə yaxın bir artım deməkdir. Pomidor ixracındakı bu artım 61% olmuşdur, xurma ixracındakı artım 30%-dən daha çox olmuşdur, həmçinin fındıq ləpəsinin ixracında da 10%-ə yaxınlıq bir artıma nail olunmuşdur. Azərbaycan məhsullarının həcmi artdıqca onun satış bazarı da genişlənir. Belə ki, əvvəllər ənənəvi bazarlar sayılan Rusiya və MDB-nin digər ölkələri ilə yanaşı, Çin, Ərəb ölkələri, Türkiyə, eləcə də Avropa ölkələrinə Azərbaycan məhsulları ixrac edilir. Səbuhi Turan, Vüqar Xanlarov, ATV Xəbər.